on minlərlə pul verib ev aldılar, amma ədəvələrini ala bilmədilər. Avant Group MTK-dan illər əvvəl mənzil alan sakinlər bildirir ki, ilk başda onlara şirkət tərəfindən 90 gün ərzində ədəvələrin veriləcəyi vəd olunub. Avant Group-dan bundan 2 il qabaq ev almışıq, may ayında. Deməli, bizə bura gəlində dedilər ki, sizə ƏDV hesabında ƏDV pul köçürüləcək, siz ondan təmir falan eləyərsiniz. Bank hesabından pulumuzu da 128 min manat pul köçürdük. Deməli, oradan bizə 6 min manat ƏDV gəlməlidir. Sakinlərin sözlərinə görə, Avant Group MTK və Vergilər Nazirliyinə ondan çoxsaylı müraciətlərindən sonra problemin nədən qaynaqlandığını öyrənə biliblər. Belə ki, nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənişlərin başqa şəxslər tərəfindən həyata keçirilməsi və ödəniş zamanı ƏDV ilə əsas məbləğin ayrılıqda ödənilməməsi imtinaya səbəb ola bilir. Sakinlərin əsas narazılığı isə bu məsələ barədə onlara vaxtında heç bir məlumatın verilməməsidir. Bizdən vergilərdən bizə məktub gəldi ki, deməli siz ƏDV hesabının, bank hesabı ƏDV hesabı var da. Yəni siz pulun hamısının şirkətin bank hesabına köçürmüsünüz. Amma bir müddətin ƏDV hesabına köçürməliyiz. Bizə bir dənə başa salsaydılar ki, məsələn, ya pulun məsələn 126 min ödəməmişəm, məsələn 100 minin bizim bank hesabımıza köçürdün, 26 minin də məsələn ƏDV-yə köçürdün. Biz də köçürdərik. Burada nə var? Bir dənə bir cümlə sözdür də. Biz də buna bizə demədilər. Biz də getdik bankla falan filan heç pulumuzun hamısını köçürdük. Bizə də sonra dedilər ki, yox, olmur. Avant bildirir ki, əslində biz ƏDV-ni ödəmişik Vergilər Nazirliyinə. Bunu bildirirlər və deyirlər ki, hə, biz bunu göstərə də bilərik. Amma Vergilər Nazirliyi deyir ki, ödəyibdir, amma səhv bir yerə ödəyibdir. Yəni, belə bir boşluq kimidir bu, belə başa düşürəm qanunda. Tikinti kompleksinin əgər öhdəliyindədirsə bu hesabı təqdim eləmək, bunu bildirməlidir ki, bu formada. Yəni, bilsinlər də, bu əgər qanun çıxıbsa, yəni bu verilsə daha yaxşı olar. Düzdür, məndə daxili kreditdir və hələ daxili kreditin bitməyinə 8 ayım qalıb. Qonşuların şikayətlərinə əsasən bilirəm ki, Avant 2 hesab ödə verməli idi, ƏDV ayrıca hesab ödənməli idi. Əsas məbləq isə ayrı hesab ödənməli idi, lakin mənə də bir hesab ödənilir və ƏDV hesabı verilməyib. Sizə nə qədər qaytarılmalıdır? 6500 manat. Məsələni aydınlaşdırmaq və sakinlərə niyə məlumat verilmədiyini öyrənmək üçün Avant Group MTK-nın nümayəndəsi ilə danışdıq. Nümayəndə isə bildirdi ki, bu MTK-nın yox, Nazirliyin problemidir. ƏDV-ni vergilər ödür. MTK-nın boynuna düşən ƏDV-ni 18% biz ödəmişik. Və 18%-in 30% vətəndaşə qayıdır. Və ƏDV-ni də qaytaran vergilərdir. Ona görə biz öz vergimizi ödəmişik. Versinlər məhkəməyə. Həm MTK-nı, həm vergiləri. Versinlər, artıq məhkəmə prosesində kim haqsızdırsa, kim ödəməyibsə, kimin borcudursa, məhkəmə qərar çıxardacaq. Eyni problemlə üzləşən yüzlərlə sakinin suallarına cavab tapmaq üçün Vergilər Nazirliyinə müraciət etdik. Qurumdan sorğumuza cavab olaraq bildirildi ki, vətəndaşlar qanunvericilikdə ƏDV-nin qaytarılması üçün tələb olunan şərtləri nəzərə almalıdırlar. Bu şərtlərə riayət olunmadığı hallarda ƏDV-nin geri ödənilməsi mümkün olmur. Vətəndaşlar tərəfindən Avant Group MTK ilə bağlı da müvafiq müraciətlər daxil olarsa, məsələ bir daha araşdırılacaq. Bununla yanaşı Dövlət Vergi Xidmətindən bildirilib ki, vətəndaşların məlumatlandırılması məqsədi ilə xidmətin rəsmi saytında nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilmiş ƏDV-nin bir hissəsinin qaytarılması ilə bağlı xüsusi bölmə yaradılıb. Həmin bölmədə nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilmiş ƏDV-nin bir hissəsinin qaytarılması ilə bağlı qanunvericilik və normativ sənədlər, fiziki şəxslər tərəfindən nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilmiş ƏDV-nin bir hissəsinin geri qaytarılması ilə bağlı elektron ərizənin göndərilməsi qaydası və s. məlumatlar əks olunub. Ləman Salihova, Həzrət Bayramlı, APA TV.